İndi qərb görünür yenə də yavaş yavaş qırmızı cizgiye yaxınlaşır. Təbii ki Ermənistanın əliylə. Get-gedə Qarabağ separatçıları ətrafında müsbət fon yaratmağa çalışırlar. Əziz tamaşaçılar, Qarabağ separatçılarını qurban kimi təqdim etməyə cəhd göstərirlər. And to finalize policy of ethnic cleansing in Nagorno-Karabakh. Məsələn, Ermənistanın BMT-dəki nümayəndəsi Miguel Margaryan açıq dezinformasiya yayaraq deyir ki, sentyabrın 19-unda Qarabağ üzərinə geniş miqyaslı hücum 100-dən artıq insanın, o cümlədən uşaqların həyatına son qoyub. Əhalinin zorla öz yerlərini tərk etməsinə səbəb olub. Doğrudan da erməni həyasızlığı ifadəsi nahaq yerə dilimizdə işlənmir. Və şükür, çox şükür ki, bugün əlimizdə real kadrlar var. Real müsahibələr var. Elə ermənilərin birbaşa özündən. Bakıdan hər gün radioda bizə erməni dilində çağırış edirdilər ki, evlərimizi tərk etməyə ehtiyac yoxdur. Bəli, erməni dilində. Onlar erməncə çox yaxşı danışırdılar. Yaxşı. Bunu nə deyirsiniz, cənab Margaryan? Qarabağı tərk edən bu erməni qadını deyir ki, Xocalıdandır və öz evində qalmaq istəyib. Bakıdan müraciət ediblər ki, heç kim öz yerini tərk etməsin, panikaya uymasın, Azərbaycan tərəfi onların təhlükəsizliyini qoruyacaq. Tezliklə bu sakinlərə Azərbaycan pasport da veriləcək. Və ermənilər Azərbaycanda yaşayan digər xalqlar kimi hüquqlardan istifadə edəcəklər. Ancaq Ermənistanın onlara zəng edilib ki, evlərinizi dərhal tərk edin. Hərbi formaları yandırın. Qısası, sıravi insanları vandalizmə, terora yaxud bunları da bacarmasa, heç olmasa yalan danışmağa sövq edirlər. A почему покидаете регион? Кто-то выгоняет? Не, никто не выгоняет. Просто придется. Сами уезжаете или вас выгоняют? Кому выгоняют? Вы сами уходите или вас выгоняют? Кто нас не выгонял? Сами идете, да? Да, да. До свидания. Sizi qovurlar yoxsa özünüz gedirsiniz könüllü şəkildə? Özümüz gedirik. Sağ ol. Откуда едете? Из Халькинду. Куда направляетесь? Пока не знаю. А скажите, пожалуйста, почему регион покидаете? Вас кто-то выгоняет или вы сами добровольно? Никто не выгоняет. Пока что по инерции все уходят, я тоже. Və şükür, çox şükür ki, Azərbaycan mediası Laçın postunu keçən demək olar ki, hər bir ermənidən müsahibə alıb. Və onların hər biri də müsahibə zamanı bildirib ki, heç kim bizə zor tətbiq etməyib. Heç kim də bizi evinizdən çıxın deyə hədələməyib. Lakin bu, Azərbaycan ərazisində belə olub. Elə ki, həmin adamlar, həmin Qarabağ erməniləri Ermənistana çatıb, hayların necə deyərlər, iç üzü də açılıb. Gah deyirlər, bizi öldürürdülər, zorla canımızı qurtardıq. Gah deyirlər, bizi evimizdən çıxmağa məcbur etdilər, həyatımızı güclə qurtardıq və s. Bir sözlə, erməni ki erməni. Скажите, пожалуйста, а вы верите в то, что спустя короткое время мы снова сможем жить вместе? Ну, может быть, да. В таком случае вы вернетесь или? Будет нормально, будем вместе жить. При каких условиях вы вернетесь в Арцах? Вот лично вы, как вы для себя это представляете? Ну, я думаю, что должна быть еще одна война через 30 лет, чтобы мы были очень сильными, у нас была хорошая, сильная армия. Мы бы взяли назад Арцах и там жили в других. Единственный вариант вернуться в Арцах – это освободить его. Təbii, əgər bir ölkənin rəsmi adamı, konkret Miguel Margaryan, BMT kürsüsündən yalan danışırsa, elə onun təmsil etdiyi ölkənin vətəndaşı da yalan danışmağa məcburdur. Çünki erməni ideologiyası məhz belə işləyir və Ermənistanda yaşayan hər kəs də bu ideologiyanın quludur.